Fransa tərəfi üzr istəməlidir. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə Fransanın Daxili İşlər Nazirliyi tərəfindən Azərbaycanın diktatura adlandırılması ilə bağlı yerli medianın sualına cavabında deyib. O bildirib ki, Fransa tərəfindən Azərbaycana qarşı səslənmiş bu kimi fikirlər tamamilə qəbul edilməzdir və rəsmi Bakı tərəfdən qətiyyətlə rədd edilir. İnsan hüquqlarının kobud şəkildə pozulduğu, baş verən ixtişaşlar zamanı aksiyaçıların öldürüldüyü, islamofobiya və müsəlmanlara qarşı hücum hallarının, eləcə də antisemitizmin geniş yayıldığı Fransadan fərqli olaraq Azərbaycanda fundamental hüquq və azadlıqlar tam olaraq təmin edilir. Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında belə vurğulanır. Azərbaycan müstəqilliyini bərpa edəndən etibarən daim demokratik dəyərlərə sadiq cəmiyyət kimi formalaşıb deyə Ayxan Hacızadə Fransaya cavabında bildirib və deyib ki, Azərbaycan müxtəlif etnik və dini mənsubiyyətə mənsub insanların mehriban və təhlükəsiz şəraitdə yaşadığı ölkədir. Ayxan Hacızadə həmçinin qeyd edib ki, Fransa üzr istəməyəcəyi təqdirdə bu Azərbaycan-Fransa münasibətlərinə daha mənfi təsirlərə gətirib çıxaracaq. Fransa tərəfi bu açıqlamaya görə üzr istəməlidir. Əks təqdirdə bu Azərbaycan-Fransa münasibətlərinə daha mənfi təsirlərə gətirib çıxaracaq deyə Ayxan Hacızadə fikrini bir daha vurğulayıb qeyd edək ki, Fransanın Daxili İşlər Naziri Fransa 2 telekanalına müsahibəsində Azərbaycanı Yeni Kaledoniyada etirazlara müdaxilə etməkdə və ölkəsinin daxili işlərinə qarışmaqda ittiham edib. Azərbaycan Xarici İşlər Nazirliyi də məsələyə münasibət bildirib. Az öncə detalları sizinlə paylaşdım.